Uca rayon Təzəşilyan kənd, tam orta məktəbinin həyətindəyik. Şəhidlərimizin abidəsi məktəbin həyətində yerləşir. İgidimiz, şəhidimiz, milli qəhrəman general-mayor Polad Həşimov İsrailoğlu. İkisi yanvar 2021-ci il doğum günüdür. Mən bu şeiri İgidimiz, şəhidimiz, milli qəhrəmanımız general-mayor Polad Həşimovun doğum günü münasibəti ilə şəhidlərimizə həsr edirəm. Qoparmayın şəhid adlı yaramı. Düşmənlər duymasın bu fəryadımı. Bilmirəm sevinim mi ya ağlayım mı? Adını tarixlərə yazdı şəhidlər. Haqqın, haqqın dərgahına qalxdı şəhidlər. Ay ana, ay ana saçını dərddən ağartma. Gəlib gedənlərə oğlunu sorma, qara bəxtim deyib yanma, alışma. Adını tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Həyatda candan şirin deyin nə var? Şirin candan keçdilər vətən üçün onlar, əlbət yaşayacaq belə oğullar. Adını tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Vətənin köməyə ehtiyacında yetdilər imdada dar ayağında, qanlar tökdülər torpaq uğrunda. Adını tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Heydəroğlu. İkinci Qarabağ müharibəsində qazandığınız bu qələbə ilə Ulu Öndərin nəsiyyətini yerinə yetirdiniz. Eyni zamanda Azərbaycan əsgərinin və öz adınızı qızıl hərflərlə tarixə girdiniz. Azərbaycan xalqı sizə minnətdardır. Bu sözləri isə Boşşəhər Şirəkəndinin işçisi Usub Sultan oxudu. Düşməni qanıtdıran igidimiz, şəhidimiz, milli qəhrəman general-mayor Polad Həşimov. Düşmənin qənimi, milli qəhrəmanımız polkovnik Şükür Həndov. Düşmənin hərbi hissəsini girərək, 1-2 saat ərzində 100-dən artıq düşməni məhv edən milli qəhrəmanımız Mübariz İbrahimov. Şəhidimiz Əli Mehmanoğlu. Şəhidimiz Zakir Cəfərov, şəhidimiz Hüseyn Məmmədov, şəhidimiz Qadir Şərifov, şəhidimiz Ramik Umudov, şəhidimiz Cavid Səlimov, şəhidimiz Mülkə sahib Seydəqayır, şəhidimiz Natiq Səfərov. Bizlərin yolda canından keçən vətən fədalləri, ahirətdə içdiyiniz su ab köfər olsun. Ruhumuzun qarşısında baş əyirik. Bu sözlər isə Cəbrəli Kamal Ləlişoğlundandır. Şəhidlər ölməz, vətən bölünməz. İrəvanım, Zəngəzurum, Təbrizim, Dərbəndim, Qarabağım, o taylı, bu taylı canım Azərbaycanım. Şəhidlərimizə xatirə Usub Sultanoğlundur. Mən bu şeiri Polad Həşimovun anası Səmayə xanım və onun timsalında bütün şəhid analarına həsr edirəm. Qəlbimdə yaralar qaysaq bağlamaz. Bilirəm nə desəm təsəlli olmaz, şəhid anaları başına əyməz. Sən başını dik tut, şəhid anası. Göz yaşını qurur, şəhid anası. Torpaq subarlıq şəhid qanıyla. Azadlıq var verir şəhid qanıyla, zəfərlər yazılır şəhid qanıyla. Sən başını dik tut, şəhid anası. Göz yaşını qurur, şəhid anası. Fəxri xiyabanda qəbir qazıldı. Onun ki cənnətdə yeri hazırdı, hər kəsin qəlbinə adı yazıldı. Sən başını dik tut, şəhid anası. Göz yaşını qurut, şəhid anası. Qəhrəman bəxş etdin vətəni ilə. O öldü sözünü gətirmədilər, yoxluğu sinəndə dağ olsa belə. Sən başını dik tut, şəhid anası. Göz yaşını qurut, şəhid anası. Birimiz can verib, mini diriltdik. Əcəl haqdan gəlir, bunu bilirik. Hər kəsin qisməti deyil şəhidlik. Sən başını dik tut, şəhid anası. Göz yaşını qurut, şəhid anası. Bu qan yerdə qalmaz, yer qan tutmaz. Zülümdə, zalimdə dünyanı tutmaz. Vətən unudulmaz, vətən unutmaz. Sən başını dik tut, şəhid anası. Göz yaşını qurut, şəhid anası.
Bu məlumatı sizlərə çatdıran Simurə sahib qızı.